Ermənistanın müdafiə naziri Suren Papikyan ötən gün bölmələrin komandanlığına Artsax Respublikası ifadəsini işlətməyi qadağan edib. Bu barədə Hraparak qazeti məlumat yayıb. Bildirilib ki, nazirin bölmələrə göndərdiyi yazılı əmrdə sözbəsöz qeyd olunub. Stat. Artsax Respublikası sözünü leksikondan çıxarmaq, yalnız Dağlıq Qarabağ sözlərindən istifadə etmək lazımdır. Statın sonu. Qeyd olunub ki, yeni təyin olunmuş zabitin əmri digərlərinin böyük narazılığına səbəb olsa da, bir çoxları kimi onlar da öz mövqelerine göre susmağa üstünlük veriblər.